Ordumuzun gücünü artırmaq üçün vacib addımlar atırıq. Düşünürəm ki, peşəkar ordu quruculuğu sahəsində çalışan, müddətin artıq xidmət keçən və xüsusi təyinatlı hərbiçilərimizin maaşlarını bir neçə dəfə artırmalıyıq. Təcrübə göstərir ki, müharibədən çıxmış ölkələrdə hərbi sahəyə axın bir neçə dəfə azalır. Məsələnin normal məcraya gəlməsi üçün kifayət qədər zaman tələb olunur. Hərbi sahədə çalışan insanların maaşlarının yüksək olması bu sahəyə olan axını stimullaşdırmış olardı. Polis və hərbiçilərinin maaşının artırılması ilə bağlı deputatlarımız da çıxış etdi. Əziz deputatımız öz sözünü dedi. Düşünürəm ki, aidiyyatlı qurumların diqqət mərkəzində olacaq və bu güc birləşmələrinin, deyək, silahlı birləşmələrinin hər bir qurumun əmək haqqısı artırılmalıdır.